Bayram günlərində ölkəmizin əsrarəngiz küçələrinə üz tutanların sayı da az deyil və bəlkə elə indi bizi həmin gözəl məkanlardan bir çoxları izləyir. Həmkarım Könül Ərşadlı kiçik bir araşdırma aparıb. Paytaxt sakinləri istirahat üçün daha çox hansı bölgələrimizə üz tutur? Artıq küknar ağaclarımızı bəziyib, bayram əhval ruhiyyəsi ilə yeni ilin gəlişini gözləyirik. Böyük ümidlə dovşan və pişi üzərində təhvil olunan 2023-ün müjdəsinə kimisə evində bayram süfrəsi açıb, ailə fərdləri ilə birgə, kimisə isə istirahət zonalarına üz tutaraq çıxıb. Danılmaz faktı ki, son illər ölkəmizdə insanların bayram və istirahətə qarşı düşüncələrində köklü şəkildə dəyişiklik var. Müasir dövrün adamı istirahət dedikdə, rahatlıq, maraqlı yerləri gəzmək, boş vaxtını dəyərləndirmək kimi xarakterizə edir. Məhz bu səbəbdən qeyri-iş günlərinə həmçinin bayramı qeyd etmək üçün yollanırlar istirahət zonalarına. Məhz maraqlıdır istirahət üçün daha çox hansı zonalara və ya ölkələrə müraciət olunur? Bu sualımızla Azərbaycan Turizm Bürosunun Departament Direktoru Hüseyin Məmmədova müraciət etdik. O bildirdi ki, ümumiyyətlə 2022-ci ildə ölkə üzrə turizm sahəsində canlanma hiss olunur. Pandemiya dövründə yerli turistlərin regionlarda fəaliyyət göstərən turizm zonalarını kəşf etməsi, sonrakı dönəmlə onların məhz bu istiqamətdə seçiminə də müsbət təsir edib. Onlar, həmçinin xarici turistlər, qış turizm dövründə ən çox şimal və qərb destinasiyalarına müraciət edirlər. Bu ildə də eyni tendensiya gözlənir, lakin bir qədər fərqliliklə. Biz daha çox düşünürdük ki, yenə də şimal və şimal qərb destinasiyası aktiv olar. Ancaq görülən odur ki, hal-hazırda qərb zonasında, Gəncə istiqamətinə də gedən turistlərin sayı artmaqdadır və biz maraqlanırıq otellərdən mütəmadi olaraq. Erkən rezervasiyalarında sayı həddindən artıq çoxdur. Eyni zamanda baxmayaraq ki, cənub destinasiyası daha çox mart ayından etibarən sentyabra qədər aktiv fəaliyyət göstərir, amma qış sezonunda orada üst tutanların sayı kifayət qədərdir. Bayram günlərində yerli turistlərin seçimi isə hazırda ən çox elə regionlarımızdakı istirahət zonalarıdır. Ya, əslində, əvvəllər pandemiyadan öncə biz bilirdik ki, belə deyək, Azərbaycan vətəndaşları qonşu ətraf ölkələrə də daha çox səfərlər edirdilər. Buna səbəblərdən biri quru sərhədlərin açıq olması idi. Nəzərə alsaq ki, pandemiya müddətində quru sərhədləri bağlıdır. Ona görə hal-hazırda Azərbaycan vətəndaşları Azərbaycan regionlarına daha çox üz tuturlar, nəinki xarici istirahətə gedirlər. Beləliklə, aydın oldu ki, 2023-ü evindən kənarda keçirmək istəyənlər daha çox regionlardakı turistik zonaları seçir. Şimal və şimal-qərb destinasiyası üzrə hərəkət edirlər. Qeyd etdiyimiz destinasiyaya isə Quba, Qusar, Qəbələ, İsmayıllı zonası, həmçinin Şəki, Qax, Zaqatala aiddir.